Mən Azər Qərib, Azərbaycanda ilk Avropa oyunlarının keçirilməsinə çox sevinirəm. Məşəl estafeti oyunların ab-u havasını yalnız Bakıya deyil, Azərbaycanın bütün güşələrinə gətirəcək. 26 aprel 11 iyun tarixlərində Məşəl sənin də şəhərinə gələcək. Salam, əziz həmvətənlərim. İlk Avropa oyunlarının Azərbaycanda keçirilməsi bizim üçün çox qürur vericidir. Avropa oyunlarının Məşəl estafeti aprelin 26-dan iyunun 11-inə kimi ölkəmizin 60 güşəsindən keçəcək. Mən Ağayev Namiq, Qəbələ şəhərində bu estafetin iştirakçılarından biriyəm. Sən də Məşəlin nə vaxt və hansı saatda sənin şəhərindən keçəcəyini öyrən. Bu tarixi anı qaçırma. Həmrəy olaq, odlar yurdu.